بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي عزيز قردشترم آمن الزيلة جدا أزمة Allah'tan qorxmağı nəsib edirəm. Son vaxtlar yayılan virus insanları qorxuya salıb. Yalnız həqiqi möminlərdən başqa. Həqiqi mömin bu bəlaya başqa cür baxar. Hətta buna görə Allaha həmd edir. Çünki mömin adam hər bir bəlada, o cümlədən də xəstəliklərdə onun üçün xeyir olduğunu etiqad edir. Bu da yalnız möminə xas olan xislətdir. Bu xüsusda rəvayət edilmiş hədisdə Rasulullah sallallahu aleyhi ve sellem elə demişdir. Möminin işi çox qəribədir. Həqiqətən də onun hər bir işində xeyir vardır. Bu xüsusiyyət də yalnız möminə xasdır. Belə ki, ona xoş bir şey nəsib olduqda şükr edər və bu onun xeyrinə olar. Ha, belə başına bir müsibət gəldikdə səbr edər və bu da onun xeyrinə olar. Başqa bir hədisdə də Rasulullah sallallahu aleyhi ve sellem demişdir. Müsəlmana üz vermiş elə bir yorğunluq, elə bir naxoşluq, elə bir kədər, elə bir üzüntü, elə bir əziyyət, elə bir dərd, hətta ayağına batan elə bir tikan yoxdur ki, onun sayəsində Allah o müsəlmanın günahlarını bağışlamasın. Biz də qərara gəldik ki, belə sınaqlarda təşvişə düşmüş müsəlmanlara bu mövzuya aid olan bir neçə ayəni qısa təfsiri ilə xatırladaq. Əslində bu təfsir böyük alim və fəqih İbn Əsəmi rahimehullahın təfsiridir. Əl-Bəqərə surəsinin 155, 156 və 157-ci ayələrində dünyadakı sınaqlar barədə belə buyurulur. Biz sizi biraz qorxu, biraz aclıq, biraz da mal-dövlət, insan və məhsul itkisi ilə sınayarıq. Səbr edənləri müjdələ. O kəslər ki, onlara bir müsibət üz verdikdə biz Allaha məxsusuq, biz yalnız ona qayıdacaq deyirlər. Onlara öz Rəbbi tərəfindən salavat və mərhəmət vardır. Məhz onlar doğru yolda olanlardır. Ayədə sınayarıq deyilir. Yəni, Allah subhanahu wa ta'ala qullarını imtihan edəcəyini xəbər verir. Biraz qorxu ilə, hər cür qorxu ilə deyil, əksinə azı ilə. Çünki tam qorxu insanı həlak edər, onu pərişan edər. Odur ki, biraz qorxu ilə sınayar. Qorxu, insanın özünü əmin-əmanlıqda hiss etməməsidir. Bu isə azlıqdan daha böyük müsibətdir. Elə buna görə də Allah onu azlıq kəlməsindən əvvəl zikr edir. Belə ki, ac adam axtarır, insanlardan yardım istəyir. Ağac yarpağı olsa belə bir şey yiyib azlığını aradan qaldırmağa çalışır. Lakin Allah qorusun, qorxu içində olan insan nə evində, nə də çöldə dura bilir. Ən çox qorxacağımız şey isə viruslar yox, günahlarımızdır. Günahlar ən böyük virusdur. Qəlbləri xəstələndirən ən böyük virus. Çünki günahlar bütün bədbəxtliklərin, fəlakətlərin, müsibətlərin, dini və dünyavi cəzaların səbəbidir. Ayədə biraz aclıq deyilir, yəni
aclıqla da sananacaqsınız. Aclıq iki mənanı ifadə edir. Birincisi, Allahın öz qullarına aclıq xəstəliyi verməsidir. Bu xəstəliyə tutulan insanlar nə qədər yesələr də doymazlar. Belə müsibətlər zaman-zaman insanların başına gəlir. Bu ölkədə də cəmaatın aclıq ili adlandırdığı bir il olub keçmişdir. İbn Üseymin rahimehullah bu ölkə deyəndə Ərəb yarımadasını qəsd edir. Deyir ki, insanlar çoxlu yemək yiyir, lakin doymurdular. Yaşlılardan eşitdiyimizə görə, həmin vaxt adam bir oturma, böyük bir qabla dolu xurma yiyər, lakin Allah qorusun, doymazmış. Ha, belə bir neçə kömbə çörəyi bir oturma yiyər, lakin bu xəstəlik yüzündən doymazmış. Aclığın ikinci növü isə heyvanların süd vermədiyi, taxılların da bitmədiyi qıtlıq və quraqlıq zamanıdır. Sonra ayədə biraz da mal dövlət itkisi ilə deyilir, yəni iqtisadi böhranla. Beləcə xalq varını itirər, kasıblayar, iqtisadiyyatı geriləyər, hökuməti də Allahın bəla və imtihan olaraq müəyyən etdiyi səbəblərin nəticəsi olaraq ortaya çıxan borclarla əlləşib vuruşar. Sonra ayədə insan itkisi ilə deyilir, yəni ölümlə. İnsanlar arasında yoluxucu bir xəstəlik yayılar və onları dəstə-dəstə həlak edər. Bu da zaman-zaman baş vermiş müsibətlərdəndir. Tarix boyu belə müsibətlər olub. Həmçinin Nəcddə xalq arasında rəhmət ili kimi bilinən bir ildə böyük bir vəba xəstəliyi yayılmış və bu xəstəlik hansı evə girmişdirsə, o evdəki ailə üzvlərinin hamısını məzara soxmuşdur. Allah qorusun, 10 və ya daha çox fərddən ibarət ailəyə yoluxur bir gün birini, o biri gün digərini, beləcə hamısını bir-bir öldürürmüş. Qədim zamanlarda Uneyzə şəhəri balaca bir qəsəbə idi. Günümüzdəki kimi əhalinin sayı çox deyildi. Fəqət buna rəğmən, yaşlıların dediyinə görə, mərkəzi məscidə hər fərz namazında 7-8 cənazə gətirilirmiş. Yoluxucu xəstəliklərdən Allaha sığınırıq. Ayədə həmçinin məhsul itkisi ilə deyilir, bu, azlıq deyil, sadəcə məhsuldarlığın az olmasıdır. Belə ki, taxılın, xurmanın və başqa ağacların bərəkəti aradan qalxır. Allah insanlara bu bəlaları göndərir ki, etdikləri əməllərin bir qisminin cəzasını onlara daddırsın. Bəlkə onlar haqqa qaydalar. İnsanlar isə bu bəlaları fərqli şəkildə, ya qəzəblə, ya səbirlə, ya razılıqla, ya da şükürlə qarşılayırlar. Yəni, insanlardan bir qismi bəlanı görəndə qəzəblənir, hətta Allaha qarşı nalayiq sözlər də danışır. Bir qismi buna səbr edir. Daha fəzilətliləri bundan hətta razı qalır və ən üstünləri bu müsibətə görə Allaha həmd və şükürlər edirlər. Necə ki, hədisdə rəvayət edilir, Peyğəmbər s.ə.v-in başına bir müsibət gələndə deyərdi, Əlhəmdülilləhi alə kulli həl. Hər bir halımıza görə Allaha həmd olsun. Allah bizi ən xeyirlisinə müvəffəq etsin. Uca Allah bu sınaqları qeyd etdikdən sonra buyurur ki, səbr edənləri müjdələ. Bu xitab Peyğəmbər sallallahu aleyhi və səlləmə və bu xitabın yetişdiyi hər kəsə aiddir. Yəni, Quran-ı kərimi oxuyan hər kəsə. Yəni, ey Peyğəmbər, sən bu müsibətlərə səbr edən
buna qəzəblənməyən, əksinə səbirlə qarşılıq verən kimsələri müjdələ. Həmsinin, ey bu ayəni eşidən kəs, sən bu müsibətlərə səbr edən, buna qəzəblənməyən, əksinə səbirlə qarşılıq verən kimsələri müjdələ. Bu səbirdən daha üstünü o müsibətlərdən, yəni qəzab-ı qədərdən razı qalmaq, bundan da üstünü isə o müsibətlərə görə həmd sənalarla Allaha şükür etməkdir. Allahın göndərdiyi müsibətlərə mübtəla olmuş kimsələrin dörd qismi olduğunu alimlər qeyd edib. Qəzəblənənlər, səbr edənlər, razı qalanlar və bir də şükür edənlər. Sonra ayədə deyilir ki, o kəslər ki, onlara bir müsibət üz verdikdə, biz Allaha məxsusuq və biz yalnız ona qayıdacaq deyirlər. Yəni, belələrini müjdələmək lazımdır. O kəslər ki, müsibətin Allah tərəfindən göndərildiyinə eytiqad edirlər. Ayədə biz Allaha məxsusuq deyilir. Yəni, başlarına bir müsibət gəldikdə mülkün bütövlü ilə Allaha məxsus olduğunu, özlərinin Allahın mülkünə aid olduqlarını, Allahın da öz mülkünü istədiyi kimi idarə etdiyini etiraf edirlər. Odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm oğlunu itirən qızına, qızı Zeynəbə, radiyallahu anhə, şübhəsiz ki, Allahın aldığı da, verdiyi də özünə aiddir, deyir. Qardaşlar, bilin ki, siz Allahın mülkünə aidsiz və Allah öz hikməti ilə insanları istədiyi kimi idarə edir. Sonra ayədə deyilir ki, onlar deyirlər, biz yalnız ona qayıdacaq, yəni Allahın huzuruna, mütləq şəkildə Allahın huzuruna qayıdacaqlarını və etdikləri əməllərin əvəzini alacaqlarını etiraf edirlər. Hər gah müsibətlərə qəzəblənsələr, qiyamət günü bu qəzəbin qarşılığını, yəni cəzasını alacaqlar. Yox, əgər bu ayədə zikr edildiyi kimi səbr etsələr, Uca Allah onları bu müsibətlərə səbr etdiklərinə görə mükafatlandıracaq. Bəli, Allah insanları müsibətlərlə sınayar və bu müsibətlərə səbr edənləri mükafatlandırar. Ayənin davamında deyilir ki, onlara öz Rəbbi tərəfindən salavat və mərhəmət vardır. Burada söhbət səbr edənlərdən gedir. Salavat deyildikdə, Allahın onları ali toplumun, mələklərin yanında tərifləməsi qəst edilir. Və ayənin sonunda, məhz onlar doğru yolda olanlardır, deyilir. Yəni, onlar Allahın başlarına müsibət gəldiyi zaman doğru yola yönəldib, o müsibətə qəzəblənməməyə, əksinə, başlarına gələnlərə səbr etməyə müvəffəq etdiyi kimsələrdir. Bu ayə dəlildir ki, Allahın salavatı onun rəhməti demək deyil. Ondan daha xüsusi, daha mükəmməl və daha üstün bir şeydir. Hərçənd bəzi alimlər Allahın salavatı deyildikdə rəhmət, mələklərin salavatı deyildikdə dua, insanların salavatı deyildikdə də istiğfar qəst edildiyini demişlər. Lakin bunların heç birinə dair dəlil yoxdur. Belə ki, salavat və rəhmət ayrı-ayrı mənalarda olan sözlərdir. Həm də Uca Allah ayədə rəhmət kəlməsini vav bağlayıcısı ilə salavat kəlməsindən sonra zikr etmişdir. Bu da bu iki kəlmənin ayrı-ayrı mənalar ifadə etdiyinə dəlalət edir. Alimlərin yekdi rəyinə əsasən, sən hər hansı bir mömin üçün
Allahım filan kese rahmet deyə bilərsən. Lakin onun üçün Allahım filan kese salavat de deyilməsinin caiz olub olmaması barədə ixtilaf etmişlər. Bəziləri bunun mütləq şəkildə caiz olduğunu, bəziləri mütləq şəkildə qadağan edildiyini, bəziləri də səbəb olduğu təqdirdə salavat diləməyin caiz olduğunu demişlər. Səhih rəy budur ki, sünnəyə uyğun olduğu təqdirdə bir kimsə üçün Allahdan salavat diləmək olar. Necə ki, Allahümme salli alə Muhammedin və alə əl Muhammed, Allahım Muhammedə və onun ailəsinə salavat de, deyə dua edirik. Yaxud belə dua etməyə səbəb olduğu halda belə demək olar. Bu xüsusda Uca Allah buyurur, müminlərin mallarından sədəqə götür ki, bununla onları pak edib təmizə çıxarasan və onlara salavat de. Demək, əgər salavat demək üçün səbəb varsa və bu şuar edilməyəcəksə, o halda salavat gətirmək, Allahım filan kəsə salavat demək caizdir. Əgər bir adam zəkat malını gətirib sənə bunu götür kasıblara payla desə, sən ona Allahın salavatı olsun sənin üzərinə deyə bilərsən. Yəni, Allahın öz Peyğəmbərinə sallallahu aleyhi və səlləmə əmr etdiyi kimi, Allahın ona salavat deməsini diləyə bilərsən. İbn-i Üthəymin rahiməhullahın sözü burada tamamlanır. Mövzumuza bir mühtəşəm hədislə son verəcəyik. İmam Buxari rahiməhullahın rəvayət etdiyi hədisdə xəbər verilir ki, bir gün Ayşə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi və səlləmdən taun xəstəliyi haqqında soruşmuş, Peyğəmbər sallallahu aleyhi və səlləm də ona belə cavab vermişdir. Bu, Allahın dilədiyi kimsələrə göndərdiyi bir əzabdır. Fəqət Allah onu möminlər üçün rəhmət etmişdir. Belə ki, taun xəstəliyinə tutulmuş bir adam səbr edib, savabını Allahdan diləyərək və başına Allahın yazdığından başqa bir şey gəlməyəcəyinə etiqad edərək yaşadığı yerdə qalarsa, ona şəhidin savabı qədər savab yazılar. Sonda Peyğəmbərimiz sallallahu aleyhi və sələmin bizə öyrətdiyi dualarla Allaha yalvarıb deyirik. Allahümme innə nəuzbikə min cəhdil bələ və dərakiş şəqa və su'il qada və şəmətətil əədə. Allahım, müsibətin məşəqqətindən, bədbəxt olmaqdan, pis talihdən və düşmənlərin bədhahlığından sənə sığınırıq. Allahümme innə nəuzbikə min əl-cünuni vəl-cüzəmi vəl-bərəsi və seyyi'il əsqam. Allahım, divanəlikdən, cüzamdan, albinizmdən və pis xəstəliklərdən sənə sığınırıq. Subhanək Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və atubu ileyk.